Məsələn, maraqlı praktikalarımdan qeyd eləyəcəm. Yaşıl çayı çox istifadə edirlər ki, məni arıqladır. Yaşıl çaydan sonra çox yaxşı oluram. Əslində, yaşıl çay daha güclü antioksidantdır. Ama ağ çay ondan 4 dəfə artıq antioksidantdır. Yaxşı, bunları sayaq da, filan çay bundan 5 dəfə antioksidantdır. Və biz doyunca bundan içək. Yaşıl çay orqanizmdə mineralları uzaqlaşdıra bilir. Məsələn, 4 il dayanmadan yaşıl çay içən bir adamın kalsiyum minerallarına baxsaz, onları uzaqlaşdırır orqanizmdən. Dəfələrlə olub ki, pasient gəlib ki, məndə ağrılar var, filan var. Osteopeniya başlayır, yəni sümük sıxlığım azalır. O da təbii ki, kövrəkliyinə görə minerallara ehtiyac var. Nə içirsən, nə edirsən, mən heç arıqlayım deyə bütün vaxtı hər şeydə az qalır yaşıl çayından səhər yeməyi yesin, yaşıl çayla hər şey yaşıl çaya döndərir. Mən bunları deməklə dərman bitkilərini pis istəmirəm. Dərman bitkilərini doğru yerində lazımi, mənə ehtiyacı varmı, lazım olmadığı şəkildə mən çoban yastığı niyə içim ki? Siz çünki immunitetlə bağlı dediniz, biz bəzən immunitet qalır kənarda. Bu bitkidir də, bitkini içə, yaxşı tərlədəcək, çox yaxşı, əla. Niyə tərlətməyini istəyirsən ki? Məsələn, koronavirus vaxtı insanlar aşırı tərlədilər, vitamin D-lər qəbul etdilər. Adamlar vardı səhərə qədər su kimi olurdu. Ha, sən də bir tərəfdən götür tərlədici bir bitkini iç, məsələn, qara gəndalaş. Ən yaxşı, Sambuq Snigra, hətta ondan dərman da alırlar. Latıncasını qeyd elədim. Həmin o maddənin hesabında daha çox tərləsin, daha çox mineral gedir. Xeyr, o onun üçündür ki, məsələn, birisi soyuq dəymə olub. Bildiyimiz adi bir soyuq dəyməsi var. Sadəcə olaraq bu özünü tərlətməlidir. El arasında qeyd edək. Alma sirkəsindən istifadə edirlər adətən. Cökəni iç, temperaturu salsın. Gəndalaşı istifadə et, bəli. O termoreqülyasiya mexanizmi işə düşsün. Yəni tərlədin, temperaturun düşdü, rahatladın. Amma tərlədikdən sonra da təzədən o soyuğu almamaq şərtilə. Çünki bizə normal havalanmamız lazımdır. Həyat aktivasiyonumuzu artırmalıyıq. Aktiv yaşamayan birisinin immuniteti daha az olabilir. Ama çox dolu dolu geyin geyin otur və denən ki, mən başımı çölə çıxardacağım, xəstələnəcəm, elə deyil. Xəstəlik hər yerdə gəlib tapa bilir adamı. Ona görə biraz daha geniş götürdüm sizin sualınıza görə ki, yəni immunitet deyəndə biz ancaq fikirləşməyək ki, evdə bu var, hə, bunu götürüm istifadə edeyim, o daha yaxşı təsir göstərəcək. Qaydasında istifadə etmək lazımdır.